Əli əleyhissalamla, ya İmam Sadiq əleyhissalamla da hədisdir, Əl-Quzzatu Səlasətun. Üç dəstəyə bölünür alim, ikisi cəhənnəmdə, biri beyişdə. Allah bizi bu bir dənədən qərar versin, yaxşı, ikisi cəhənnəmdədir, amma biri beyişdədir. O cəhənnəmdə olanların biri, bir dəstəsi özün alim hesab edirlər, amma əslində alim deyirlər. Ki, Əl-Əl-İslam onun da barısını dedi ki, kəsərə zəhri, alimun bil-lisan və cahilun bil-qəlb. Belimi sındırdı, dildə alim, qəlbdə cahil olan adam. Dildə alim, qəlbdə cahil olan adam. Belimi sındırdı kim? Elm libası ilə libaslanıb, içərisi pus olan adamlar. Yəni münafiqlər. O bilmir, ancaq özün alim kimi qələmi verir. Ki, zahirdə də hamı onu alim tanıyır, cəhənnəmdədir inşallah. Bir də bilir, elə alimdir. Amma danışığı şeyədir də belə, bugünkü dildə desə, auditoriyadır. Tamaşası qazanmaq istəyir. Orada Allahın xoşu gəlsin, Allahın xoşu gəlməsin. Bunun üçün meyyar deyir. Bir günləri bu deyir, ola bilər, bugün bir dənə danışıq, laf elə, vacibdən vacibdir. Dini məsələdir, şəri məsələdir, hətta bu da ola bilər. Bugünkü bir vaxt o danışmağın heç onun elə bir əhəmiyyəti yoxdur. Danışmaqla danışmamağının bir faydası yoxdur. Hətta bəzi sözü bəzi yerdə danışmağın özünün də nədir? Nə elmi bəhsdir? Durub, məsələn, mən çıxıram minbərə, çəkirəm onu da qoyuram YouTube-a, hamı da qulaq asır. Nə üçün danışıb, heç avam cəmaat bilmir bunu. Heç burada nə var, onu niyə danışmalıydın sən burada? Nə dəxli var onun? Bəzən bəzisi, məsələn, mənbərindən, tribunasından, nə bilim, auditoriyasından istifadə edir, özünün şəxsi məsələsini çıxardır ortalığa. Mən bu qədər dərs oxumuşam. Məsələn, mən durum indi tərcüməyə alımın hamısını danışım mənbərdə. Qulaq asa bilərsiniz. Çox maraqlı şeylər olub o mənim həyatımda. Axı, sonra qulaq asarsınız, bir-iki ay. Sonra qayıdır deyərsiniz ki, axı, nə yaxşı, yəni nə? Bizim ahirətimizə nə xeyri var? Məsələn, sən filan ölkədə olananda, filanıncı ildə nə eləmişsən? Axı, sonra sabah Allaha da cavab vermək var. Durur, məsələn, bir adam şəxsi həyatını danışa mənbərdə. Ya tribunada, ya belə mənbər olmasın, iki nəfər gəlib səndən şəri məsələ soruşmağa sən orada. Bunun hamısının qiyamətin günündə hesab kitabı var. Onda qalmışdı, sən danışdığın məsələ ixtilaflı məsələ ola. Və sən danışdığın məsələ ümumiyyətlə, ümum cəmaata aid olan məsələ olmayaq. Bir elmi bəhs var, bir ümumi bəhs var da. Sən molla var, gələr burada danışar, heç mən də başa düşmərəm. Hamımız bir yerdə. O qədər elmi danışar məsələ. Sonra mollaya çıxanda heç bir içən çay da vermərik. Bizim dərdimizə dəyməz, bir yarım saatdə vaxtımızı apardı. Gəlir, elə danışasan, cəmaata lazım olanı danışasın. Həzrət Peyğəmbər deyir ki, elə danış ki, cəmaat da onu başa düşsün də. Cəmaatın ağlının müqabilində danış. Qiyamətin günündə bunun da hesab kitabı var. Sən axı onu, bu mikrofonu vermişdilər sənə, bu mənbəri vermişdilər sənə, sən şəxsi həyatı, ya o məsələlər ki, ixtilaflı məsələlərdir, onları danışmağa, onu heç kimə lazım deyir. Ya bir formada ki, sən fəlsəfə oxumusan məsələn, bir dərəcədir ki, burada heç kim onu başa düşmür. Bura imtihan verməyə gəlmişsən. Bu mənbəri sənə boş yerə verməyiblər, axı sən durasan, elə İmam Hüseynin məsələsi olur, yoxsan. İmam Həsən Əleyhisselam məsələsi olur, yoxsan. Ondan sonra Peyğəmbərə qara yaxınlar, böhtan atırlar, yoxsan. Aşuriyə bir söz deyirlər, yoxsan. Ondan sonra, nə bilim, orucluğa bir söz deyirlər, yoxsan. Məhərrəmin barəsində söz deyirlər, yoxsan. Şəxsüvə bir dənə görsən, bir söz deyən kimi, tez çıxır efirə, başlayır özü müdafiə eləməyə. Mən belliyəm, laf yaxçı, eləsən. Nə olsun? Hətta məsələn, mən ümumi danışıram, amma bəzi məsələlərə də keçmirəm ki, kimsə fikirləşər, görəsən, xüsusən kiminsə barəsində danışıram. Yox, ona görə o xırda məsələlərə keçmirəm. Bura heç kimin özünün şəxsi nə mənafi üçün deyir, nə də ki, şəxsi özünü tanıtdırmaqdan ötürü deyir. Bura Peyğəmbərin, Allahın dinini tanıtdırmaqdan ötürüdür, onu təbliğ eləməkdən ötürüdür. İndi biri istəyir, danışsın, klip çəkdirsin, qoysun, gözsün, klip çəkdirsin. O qədər klip çəkdirməli yerlər var ki, valla. Gəlsin, belə yol pulası da bizim boynumuza, gəlsin, meşələrdə çəkdirsin, onunla nədən danışır, necə danışır, danışsın. Onda Peyğəmbərin mənbərində gəlib özünün şəxsi heç kimi müdafiə eləməyə haqqı yoxdur. Yaxçı, bu yəni sözüm bunu dedi ki, nə elmin çoxluğu ilə döyür,
nə də ki, elmin çoxluğu bayaq dediyim kimi fayda verir. Amma yanında o dərəcədə nəyi olsun? İmanı, təqvası olsun. Alimlər həmişə misal vururlar quşun iki dənə qanadına. Biri o birisindən belə tarazlanmasa, uyğun gəlməsə uça bilməyəcək. Motorun gərək, o təyyarənin motorunun ikisi də, dördü də işləyə. Görürsünüz, biri işdən düşən kimi sırası xəbər verir ki, pajarını pasatka. Düşmən ölkəsi də olsa nə edir? Qonur ora, bu cürə hərəkət eləyə bilməz. Bədbəxt, sən görürsən, pajarını pasatkadasan, motor 11-ci işləmir. Biraz fikir verdi özvə. Elə deyir, zamanı sonra apardın, sən qaldırdın göyə, orada saxlaya bilməyəcəksən. Aparatsan, hamısını qatatsan cəhənnəmə. Bəs nəticə etibarilə bizim o alim ki oturub durmalıyıq ondan, o neynəsin? Bizi salamat aparsın, çıxarsın getdiyimiz məqsədə. Onun barəsində Həzrəti Peyğəmbər deyir ki, nədir? Hə, o alimlər sizin, sizdə elmi çoxaldacaq, elmi çoxaldacaq. Amma demir, ay, imanı da çoxaldacaq. Çünki təbiidir, adam bilikli adamla oturdu, durdu, nədir? Hə, savadlanacaq. Bir dənə telefon almışsan, işlə demirsən. Görürsən, biri gəlir, nədir? Bizim bunu aça bilmirəm, açır, öyrədir, verir sənə. O səndən çox bilir də, bu təbii. Amma o sənə təqva vermədi. O bir hədislərimizdir. Gərək dediyim kimi, baxanda Allah yadova düşsün. Baxanda Allah yadova düşsün. Adam var, baxanda özünə şümür yadova düşür. Valla, hə. Adam var, baxanda özünə, nə bilim, Hitler yadova düşür. De, oturma da ondan, durma cinan. Nə olsa da, nə sənətin yəsi də olsa, olma cinan. Oturma cinan. Allah deyir, ondan uzaq ol cinan. Allah mənim ona işim düşüm. Deyir, işlərin hamısı mənim əlimdədir də. İşlərin hamısı mənim əlimdədir də. Sən onun yanına getmə, mən sənin işi həll eləyəcəm də. Demirsən, gəla. Biri gedir bir ayətullah qazinin yanına, deyir, baxa, borcum var, gələcəklər. Deyir, pulum yoxdur, dua elərəm. Pulum yoxdur, deyir, mən gəlirlər, mənim nağd pul lazımdır. O da deyir, mənim nağd pulum yoxdur. O an iki səndən sonra təəssüf eləyir. Çox təəssüf eləyir. Deyir, ağa, pulun olmadığına təəssüf eləyirsən. Deyir, yox, o adamın bədbəxtçiliyinə təəssüf eləyir. Mən istəyirdim onun məsələsini bir də. Pulum olmamağına doğrudan yoxdur verməyə. Amma birdən qulaq asaydı, qəbul eləsəydi, elə hamısı həll olacaqdı, bir dəfəyə gedəcəkdi. Sən nə lazım, sən borcun ödənsin də. Ya özün ver, ya mən verim. Ya əslən o adam zəng eləsin, desin, sən filan kəs, daysan mənə borcdur, deyilsən. Hansı yaxşıdır? Valla bu axırıncı dediyim hamısından yaxşı variant. Kaş qiyamətdə adama zəng eləyərlər, can verəndə ki, filan kəs, sən orada heç bir problemi yoxdur. Borcları onun hamısını əda eləmişsin, şerlənə-şerlənə ged özü üçün. Ondan sonra adam Əzrailə deyir, tez elə ged ay, vaxtım yoxdur məsələn. Yaxşı? Sənə, demə, bu gəlib ilişib ki, hökmə, mənə pul ver, gedirəm ora. Allah deyir, sən nə olasın, sən pis adamın yanına getmə. Sən haramın dalıcan getmə. Sən nə işin var? Dolanmaq olmur, dünya pisdir, zəmanə pisdir, yalan danışma son keçinmək olmur. Kim deyir yalan danışma son? Həzrəti Nuh 1250 il yaşadı, yalan danışmadı, keçindi, amdan da yaxşı yaşadı. Elə deyir, elə deyir. Kim deyə bilər Həzrəti Nuh bir dəfə yalan danışdı? Ələ auzu billah, estağfurullah. Özdə neçə il? 1200 il. 1250 il, hətta bəzi rəvayət 2500 il deyir. Və siz elə bilirsiniz, bu qədər yalan danışılsaydı tarix boyu və hamı belə yalan danışsaydı, indiyə dünya yaşayırdı, yox. Dünya o düz danışanların hesabına yaşayır. Bəs dünya yaşayırsa, deməli, düz danışan var. Əgər bazarlarda alver varsa, deməli, bazarlar batmayıbsa, 5 nəfərdə olsa alverçinin içində düz danışan var. Bəs onlar nə tər düz danışırlar, keçinirlər, sən desin, yoxsa olmur. Hökmən gərək yalan danışasan.